Salam əziz Ünvan Əmlak izləyiciləri, hər vaxtınız xeyir olsun. Bugün sizə 2-dən 3-ə PZLK olunmuş 92 kvadrat sahəsində olan bir mənzil təqdim edəcəm. Mənzil 16 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində yerləşir. Giriş səsi mənzilə buradandır. Döşəməsi kerama qranitdir və isti döşəmədir. Çox gözəl PZLK olunub. Hər bir otaqda pəncərəsi var, döşəməsi burada parkettir, belə bir hündür mənzildir. Mənzil yerləşir Nargilə yaxın ərazidə. Hər bir otaqda radiator var, istilik sistemi qeyd edim ki kombidir. Keçən sizin növbəti otaqlarla bir-bir tanış edin. Demək, burada yataq otağıdır. 2 yataq otağı var mənzilin. Burada çamaşırxanadır, həm də kladovka eləyə bilərsiniz. Bura isə mənzilin mətbəxidir. Gördüyünüz kimi burada işıqlı, pəncərəli mətbəxdir. Belə bir mətbəx mebeli var mənzilin. Burası isə mənzilin qonaq otağıdır. Qonaq otağından eyvana çıxışı var. Burada da döşəməsi parkettir. Belə bir eyvanı var mənzilin. Kombi qaz sayğacı bu eyvanda yerləşir və eyvandan belə bir dəniz mənzərəsi var, dəyərli izləyicilər. Belə dəyərli izləyicilər, mənzil haqda bu qədər. Zəhmət olmasa, videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.